dedim, bəli, mən jurnalistəm. Mən heç bir karantin qaydasını da pozmamışam. Polisə tabehsizlik də etməmişəm, müqavimət də göstərməmişəm. Mənə polis deyib ki, əyləş maşına, mən də əyləşmişəm. Korrupsiyaya yoxdur Facebook səhifəsinin əməkdaşı Natiq İspatov 30 günlük həbsdən sonra azadlığa çıxıb. O, kanalımıza həbsinin səbəblərini danışarkən bunun peşə fəaliyyəti ilə əlaqəli olduğunu qeyd edib. Əlavə edib ki, Sumqayıt şəhərində çəkiliş üçün məhkəməyə gedən zaman məhkəmə binasının yanında yerləşən məşğulluq mərkəzinin qarşısına bir qrup insanın işsizlər üçün ayrılmış 190 manat bir dəfəlik müavinətə görə qeydiyyatdan keçə bilmədiklərindən etiraz məqsədi ilə yığışdığını və bir qadının ağlayaraq yardım istədiyini görüb. Məsələni işıqlandırdıqdan sonra isə qadının ağlayaraq imdad diləməsi sosial şəbəkələrdə rekord paylaşım həddinə çatıb. Növbəti gündə eyni mövzuda çəkiliş edib. Natiq İspatov həbsinin səbəbinin çəkib paylaşdığı videolar olduğunu bildirir. Mən sırf peşə fəaliyyətimə görə həbs olundum. Aprel ayında Sumqayıt şəhərin məşğulluq idarəsinin önündə bir sıra əməkdaşlar toplaşmışdı. O, sosial 190 manat müavinəti ala bilmədikləri üçün e.gov sosial portalına qeydiyyata keçə bilmədikləri üçün etiraz edirdilər. Bir qrup şəxs. Biz də ora nə üçün gedim? Biz ora məşğulluğun yanında məhkəmə var. Biz orada məhkəmədə həbs olunan bir digər bir əməkdaşı çəkmək üçün getmişdik. Bu an bunlar bizim önümüzə çıxdı. Biz məhkəməni soruşduqda onlar bildirdi ki, məhkəmənin eynisi, siz jurnalistlər, siz gəlmişsiniz bura, bizi işıqlandırın, bizi çəkin. Və biz də onları orada, mənim əməkdaşlıq etdiyim Korrupsiya Yoxdur səhifəsi ilə orada canlı yayın çıxdım. Oradakı əməkdaşlar danışdılar, şikayətlərini bildirdilər. Ondan sonra da bir xanım ağlayaraq ora gəldi. 20 gündə ac evdə oturub, əgər balalarına yemək aparmasa, balalar acından öləcək. Deyir, və onu çəkib paylaşdım. O, böyük bir paylaşıma səbəb oldu. Sosial şəbəkələrdə paylaşıldı. Demək olar ki, milyonla artıq baxış olduğu. Ondan sonra səhəri günü Xırdalan şəhərində məşğulluq idarəsinin önündən keçərkən, yenə də orada icra hakimiyyətinin önündə Bir qrup qadınlar, sakinlər toplaşmışdı, etiraz edilər. Mən və digər əməkdaşlar, Sevinç xanım və Günnaz xanımla birlikdə onlara yaxınlaşdıq. Probleminiz nədir, şikayətiniz nədir? Onların çəkdiyim həmən səhifə ilə işıqlandırdıq. Mən düşünürəm ki, bu. Həbs olunmağıma səbəb bu videolar idi. Yəni ki, ac vətəndaşlar çəkdiyinizə görə Bəli. Sifarişlə həbs edildiniz. Bəli. Jurnalist 2 saat polis bölməsində saxlanıldığını və bu müddətdə vəkili ilə telefon vasitəsilə əlaqə saxlamaq istədiyini, lakin bu istəyinin təmin edilmədiyini qeyd edir. Polis bölməsində 2 saatdan çox saxlandım. Ondan sonra protokol yazıldı. Mən vəkil telefonla danışmaq tələb etdim, heç birini təmin olunmadım. Ondan sonra məhkəməyə gətirildi. Polis idarəsinin qarşısında jurnalistlər olduğu üçün arxa qapıdan məni çıxardıb, gətirdilər məhkəməyə. Məhkəmədə mən öz iradlarımı bildirdim, mən jurnalistəm dedim, mənim peşə fəaliyyətimə görə həbs etmişsiniz. O bildirdi ki, siz jurnalistsiniz. Hakim bildirdi ki, siz jurnalist dedim, bəli, mən jurnalistəm. Mən heç bir karantin qaydasını da pozmamışam, polisə tabehsizlik də etməmişəm, müqavimət də göstərməmişəm. Mənə polis deyib ki, əyləş maşına, mən də əyləşmişəm. Sevinç xanım da Allah şahidi orada deyər, biz 4 nəfər jurnalist idik orada. Onlar özləri də şahid oldu. Sevinç xanımla birlikdə biz əyləşdik. Avtomobil polis maşınına gətirildik polis idarəsinə. Orada hər hansı bir müqavimə, tabehsizlikdən söhbət ilə gedə bilməz. Ümumiyyətlə məhkəmədə ədalətli qərar gözləyirdinizmi? Xeyr, mən heç bir ədalətli qərar gözləmirdim. Artıq bilirdim ki, bu sifarişdir, mən həbs edəcəklər. Bəs bu müvəqqət saxlama məntəqəsində olduğu zaman sizə hər hansısa bir təzyiqlər oldumu, nə deyə bilərsiniz haqqda? Müvəqqəti saxlama yerində təzyiq deməzdim. Təzyiq
oldu ki, təzyiq oldu ki, məni orada narkomanların içine attılar, 8 gün orada kaldım. Sonra vəkilin vasitəsilə onlara müraciət etdim, rəisə müraciət etdim, ərizə yazdım və kameramı dəyişdirmək üçün normal insanlar içinə. Mən onlardan qorxurdum, təhlükə olduğunu düşünürdüm. Çünki onlarda xəstəliklər var idi, spit xəstəliyi, hepatitlər var idi. Mən orada da rəisə qeyd etdim. O da niyə məni bu xəstələrlə? Yox, mən ona sual vermədim. Mən rəisə bildirdim. O da tədbir görərik. Belə qeyd etdi. Ondan sonra da mənim yerimi dəyişdilər. Həmən günü. Mən rəisə bildirdikdən sonra həmən dəyişdirildi. Başqa nəsə? Başqa ondan sonra normal. Yəni ki normal şəkildə, yəni hamı necə mən də elə. Fəaliyyətinizi yenidən davam etdirirsiniz yoxsa dayandırırsınız? Bəli, mən fəaliyyətimi davam etdirirəm.